Britaniyanın British Heritage neft tankerini Fars körfəzində ələ keçirməyə cəhd edib. Axaraz xəbər verir ki, bu barədə məlumatı CNN televiziyası yayıb. Tanker körfəzi tərk etmək istəyərkən İran katerləri ona yaxınlaşaraq İran ərazi sularına hərəkət etməyini istəyiblər. Bundan sonra tankeri müşahidə edən Britaniya donanmasının HMS Montrose gəmisi İran katerlərini hədəf alaraq geri çəkilməsini tələb edib və İran gəmiləri geri çəkilib. Televiziya insidentin ABŞ təyyarələri tərəfindən video qeydiyyata alındığını da bildirib. Britaniya Müdafiə Nazirliyi artıq neft tankerinə İran gəmilərinin hücum cəhdini təsdiqləyib. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.